Bu mənada həmin ölkələr də başda olmaqla mən hesab edirəm ki, Azərbaycan BMT-yə müraciət etməlidir. Birləşmiş Millətlər Təşkilatı həmin ərazilərimizin bərpası üçün təşəbbüs göstərməlidir. Fond yaradılmalı beynəlxalq fond və bizi istəyən dövlətlər, istəməyən dövlətlər də həmin fonda vəsait köçürməli və bu şəffaf şəkildə həşlənməlidir. Təbii ki, ona qədər siz doğru buyurursuz ə örcə başda düzgün addım ataraq deyək ki şuraya yol hərbi birləşmələrimizin yerləşdiyi yerlərə elektrik təchizatını təmin etmək, yəni orada hərbiçilərimizin mövqelərini möhkəmləndirmək üçün həm də həyat şəraitlərini yaxşılaşdırmaq üçün təbii ki bu infrastrukturlar Azərbaycan İli növbədə gözləyəndir ki dünya birliyi buna vaxt qoşulacaq, öz vəsaitə hesabına bunları xərcləməlidir və düzəltməlidir. O digər məsələdir ki Təbii, bunların hamısı şəffaf baş verməlidir. O şirkətlər şəffaf seçilməlidir. Mən yeri gəlmişkən onu deyim ki, mən millət vəkili olan zamanımda, ondan sonra da müxtəlif deyək ki, Azərbaycan üzərində olan müxtəlif regional layihələrin açılışında və yaxud deyək ki, istifadəyə veriləndə iştirak etmişəm və cənab prezidentin çıxışlarını özüm də dinləmişəm, özüm də görmüşəm. Özümün yanında da həmin şirkətlər o tenderi udmuş şirkətlərə keyfiyyətinə bağlı dəfələrlə həm irad tutub, həm mənim xatirimdədir, Şəmkir gədəbə yolunun Yasamaldan keçən hissəsində bizim qaldırdığımız problem o zaman cənab prezidentin qarşısında, yəni onun olan toplantıda Soradan onun yerindən asfaltlandırdılar. 30% sıradan çıxmışdı bir il ərzində. Təbii ki, yenidən bərpə elədilər. Yəni biz üstünə düşdükdi. Yəni mən məsələni ona görə danışıram ki, Şuşa yol şəkli və e, kütləvi informasiya vasitələrində də, sosial şəbəkələrdə də vətəndaşlar onu istəyirlər ki, qardaşım burdan yeyintiləməyin. Qarabağ torpaqları hələ bəlli olan 2783 şəhidimizin canı hesabına minnəllə qazilərimizin qanı hesabına alınıb və burada o dırnaq arası pul qazanmaq, pul qırmaq, deyək ki, atqatlar almaq yol verilməzdir. Bu haramdır. Haramdan da beşbetər bu qanunsuzluqdur bu. Və hörmətsizlik, mənəviyyətsizlik də hesab eləmək olar. Mənəviyyətsiz də bu mənada mən deyir o pir pir mə'əmmdir, kəramətinə bələdəm. Yəni bu dövlət orqanlarının keçirdiyi tenderləri necə keçirdiyini siz də yaxşı bilirsiniz jurnalist tədqiqatlarla dəfələrlə bunu sübut edib. O cümlədən həmin Azərenerjinin rəhbəri Babar Əzayevin fəaliyyəti ilə bağlı. Yəni dəfələrlə sübut olub ki, öz qohum əqrəbalarına, yaxınlarına həmin tenderləri verib. Yəni və bunu lazım və hər halda biz bu həyəcan təbliğxalıırıq ki, Şəhid Qanaxan torpağda e, analoji hallar var ki, biz e, siz siz də öz mövqeyinizdə bildirmişdiniz 10 illərlə müşahidə etmişik o hallar təkrar olunmasın